Selam uşaqlar, hər birinizi xoş gördüm. Paxır 5, 6, 7, 8-ci siniflər üzrə testlər paylaşacağım və siz o testlerin cevabını yazın, sonra mən izah vereceğim. Hal-hazırda isim bölmesinden sual indi sizinle paylaşacağım. İsim bölmesini əslində uşaqlar 5-ci sinifdə keçiblər. 6, 7, 8 demək olar ki, bütün şagirdlərimiz bu suala cavab verə bilər. Hal-hazırda cavablarınızı yazın. Sualı oxuyuram. Cümlələrin birində L şəkilçisi ilə düzələn ümumi isim işlənmişdir. Birinci testdə cavablarınızı deyin uşaqlar, sonra mən izah edəcəm. Bu sual, bəli, hər sinifə uyğun sual indi paylaşacağım. 5, 6, 7, 8. Bu isim bölməsinə aiddir. Əslində 5-ci sinifdən başlamış bütün siniflər bu sualı işləyə bilər. A variantı yazmışsınız. Aha, başka kimin variantı? Fatih A variantı yazır. B variantı. Aha. A variantı. Aha. A variantı yazanlar çoxluq təşkil edir. A variantı yazan hər bir şagirdi təbrik edirəm. Siz düzgün cavab verdiniz. Çünki bizim variantımız A variantıdır. Ümumiyyətlə uşaqlar, L şəkilçisi amonimdir. Həm sifət yarada bilir, həm isim yarada bilir. Əgər L şəkilçili söz insan anlayışı bildirirsə isim olur. Həm də bizdən burada ümumi isim soruşur. Ona görə A variantında məktəblilər sözündəki li isim. Amma B variantındakı, məsələn, Zeynalı sözü xüsusi isimdir. Bəli, bəli, A variantı yazdınız. İndi keçək başqa bir testə. Dokuzuncu sualı paylaşıram. Dokuzuncu sualı koyuram uşaqlar. Bu köməkçi intiksələrinə aiddir. Köməkçi intiksələrlə bağlıdır. Bağlayıcı, qoşma ilə bağlı bir mövzudur. Mövzuyla bağlıdır. Bu testi 7-cilər, 7-lər tezə keçib. Yəni 8-də varsa, əgər canlı yanında 8-ci sinif şagirdləri də bu testi işləyə bilər. Aha, 9-da bu hal-hazırda paylaşdığım 7-ci sinifdir. Amma
Bu videoda 6, 7, 8. sınıflara ait bir bir testler paylaşacağım. Yani tekçe 7'ye ait değil. Altıncı sınıfta paylaşacağım. İsim paylaştım. Birinci testimiz isimden bağlıydı. Altıncı sınıfıydı. İndi ise yedinci sınıf paylaşacağım. Bu sualdan diğeri ise 8 olacak. Aha, 9'da. Bir ki, başlasın şehirle, sazla, söhbətlə bu eller bayramı, eller düğünü. Nümunədə şərhələnmiş hissələr morfoloji baxımından nədir? Deməli uşaqlar, burada gördüyünüz kimi şərhələnmiş hissələr nədir? Şeirlə fərqləndirilib. Biz bildiyimiz kimi bilirik ki, lə ilənin qısaldılmış formasıdır. İlə həm qoşma ola bilər, həm bağlayıcı. Əgər biz iləni və ilə əvəz edə biliriksə, bağlayıcıdır. Əgər edə bilmiriksə, o zaman qoşmadır. Başlasın şeir ilə, sazla. Aha, variantları yazın, görək nə yazırsınız. E variantı yazırsınız, A variantı. İyi variantı. Aha, bəli. D variantı yazanlar doğru yazıb. Variantımız D variantıdır. İndi isə 8-ci sinif. Təşəkkür edirəm. Biri yazıb bayramınız mübarək. Məmmədova yeganə. Təşəkkür edirəm. Çox sağ olun. İndi isə 8-ci sinif testindən 8-ci sinif testi demeyelim de, 8-ci sinife aittir. Yani 8-ci sinif şagirdleri aktiv olsun. Bu mövzu, bu test 8-ci sinife aittir. Altıncı sinifini de indi paylaşacağım. Rahat olma. 8-ci sinife aittir bu. Uşaqlar, 2-ci testdə deyir ki, futbol oynamaq üçün stadiona gələnlər yağış yağdığı üçün kör peşman geri qayıtdılar cümləsində zərfliyi mənaca hansı növlərindən istifadə olunmuşdu? Əvvəlcə nə edirik? Cümlədə həmişə cümləni təhlil edəndə xəbəri tapırıq, sonra mübtədanı tapırıq. Sonra tamamlıq və zərfliyi tapırıq. Nə etdilər? Qayıtdılar. Xəbər. Kim? Futbol oynamaq üçün stadiona gələnlər. Kim stadiona gələnlər? Aha, sonra tapırıq. Nə üçün qayıtdılar? Yağış yağdığı üçün. Yağış yağdığı üçün nədir? Səbəb zərfliyi. Hara qayıtdılar? Geri qayıtdılar. Yer zərfliyidir. İndi keçək 6-cı sinifə aid.
6. sinifə aid test paylaşaq. Altıncı sinifə aiddir. İsim mövzusu ilə bağlıdır yenə. Altılar aktiv olun. Yeddilər də bunu işləyə bilər. Səkkiz də işləyə bilər. Amma bu mövzu altıların mövzusudur. Yedinci sual cavabınızı yazın. Günel Musayevə təşəkkür edirəm. Çox gözəl sözlər yazmışsınız. Təşəkkür edirəm. Mən də səni təbrik edirəm. Amma indi çalışaq bu testlərə diqqətimizi verək. Yedinci testi işləyək. C variantı yazıbsınız. Aha, C variantı. Şuralar təkcə variant yazmayaq. Məsələn, hansı variantı yazırıqsa ona əsaslanaq. Məsələn, burada deyir ki, haqqa bağlan, tap qəlbində haqqa bax, haqq axtarma, haqqa boylan, haqqa bax. Mən sonrayam, haqq əzəldir, haqqa bax, haqqa doğru yol gedirəm nə vaxtdır. Haqq sözü ismin hansı hallarındadır? Gəlin bir-bir baxaq. Məsələn, birinci haqqa sözü hansı haldadır? Yönlük haldadır. Düzdürmü? İndi haqqa bax, yenə yönlük haldadır. Haqq axtarma. Uşaqlar, haqq sözü burada qeyri-müəyyən təsirlik haldadır. Haqqı axtarma. Haqqa bax, yenə yönlük haldadır. Mən sonrayam, haqq əzəldir. Haqq əzəldir. Haqq nədir orada? Adlı haldadır. Haqqa bax, haqqa doğru yol gedirəm nə vaxtdır? Deməli, şuralar tapdıq ki, yönlük halda, adlı halda, bir də təsirlik halda. Bir, üç, dörd A variantına uyğun gəlir. A variantını yazan hər bir şagirdi təbrik edirəm. Siz düzgün cavab verdiniz. Də isim bölməsi ilə bağlı bir test paylaşıram. Bu testi əslində 5-lərə də aiddir. Çünki 1-ci sinifdə də isim keçirilir. 6-lar da işləyə bilər, 7-lər də, 8-lər də. Yəni, ümumiyyətlə, 5-dən 11-ə kimi hansı şagird iştirak edirsə, bunu işləyə bilər. Çünki isim keçmişsiniz. Təşəkkür edirəm uşaqlar. Bayramı təbrik edən çox şagirdlərimiz var. Hər birinizə təşəkkür edirəm ayrı-ayrılıqda. Çox sağ olun, var olun. İndi baxaq testə. Hansı söz həm mücərrəd, həm konkret isim kimi düşünülə bilər? İndi mən sizdən soruşmaq istəyirəm ki, mücərrəd isim nədir? Kim onun tərifini yaza bilər? Yazaq görək kim yaza bilər? Uşaqlar, mücərrəd isim nədir? İzah edin, görün kim izah edə bilər? 15-də D variantı deyirsən. Kimdir bu? Nailə Əhmədova. Biraz da diqqətli olaq. Deyir ki, aha, gözlə görünməyən isim. Aha, doğrudur. Başqa nə? Əllə toxunması olmayan. Aha, bəli, bəli. Baxman düz yazdı tərifini, bəli, Lalə Xəlilova gözlə görünməyən isimlər, bəli, bəli, tamamilə doğrudur, gözlə, aha, Nailə Əhmədova, doğrudur. Bəs uşaqlar, moda dünyası da doğru cavab verdi, düzdür, yəni mücərrəd isimləri biz gözlə görə bilmirik, toxuna bilmirik, ancaq onu təsəvvür edə bilirik. Bəs konkret isimlər nədir uşaqlar, onu hələ yazın görək kim bilir? Aha, bəli, bəli.
Günel Musayeva yazıb, xəyal, arzu isə hamısı mücərrəd isimlərdir. Doğrudur. Aha, indi keçək konkret isimlərə. Uşaqlar, konkret isim bəs nəyə deyilir? Nümunə gətirin. Sizə tam bunun əksi. Aha, baxman düzdür, amma biraz da tərif olaraq yazaq ki, bilməyən uşaqlar üçün təkrar olsun. Onlara toxuna bilirik. Bəli, gözlə görə bilirik. Şəbnəm, Sərvan, düzdür. Aha, bəli, Baksel, Lalə, düzdür, xanım, düzdür. Aha, şəkilini çəkə bildiyimiz isimlər, konkret isimlərdir. Aha. Düzgün cavab verən şəkillərimiz çoxdur, mesajlar tez-tez keçirdi, yəni hamısını oxuya bilmirəm. Amma hər birinizi təbrik edirəm, siz düzgün cavab verdiniz. İndi gələk, şoxlar, bu testi işləyək ki, məsələn, deyək ki, dilimizdə isimlərin daha çox nə olur? Ya mücərrəd olur, ya da konkret olur. Amma bu testdə isə bizdən deyir ki, hansı söz deyir, həm mücərrəd işlənə bilər, həm konkret işlənə bilər uşaqlar. Yəni, biraz diqqətli olaq. Məsələn, D variantı yazan şagirdlərimiz vardır. Uşaqlar, D variantı konkret isim kimi işləmir. Axı, təsəvvür edin ki, variantı yazanlar var. Nailə Əhmədova B variantı yazır. Şəbnəm də B variantı yazır. Uşaqlar, duyğu sözü, özünüz düşünün. Duyğu sözü necə mücərrəd ola bilər? Biz özünüz tərif yazdınız ki, dediniz ki, müəllim, konkret isimləri biz görə bilirik, şəkilini çəkə bilirik. Duyğu sözünün şəkilini çəkə bilmirik axı, biz ona toxuna bilmirik axı. Ona görə də B variantı da olmaz uşaqlar. Başqa variantlar görək, baxaq, yazın elə variantlarınızı. Hansı variant olacaq 15-də? D variantı olmadı, B variantı da olmadı. A variantı yazanlar var. Baxman A variantı yazıb. A variantı qalsın hələlik. Digər variantlara baxaq. Məsələn, qorxuya baxaq uşaqlar. Qorxu ancaq mücərrəd kimi işlənir, konkret kimi işlənə bilmir. Düzdür, çünki biz qorxunun belə deyək, toxuna bilmirik, şəkilini çəkə bilmirik. İ variantına baxaq, mərhəmət sözünə. Mərhəmət sözünə biz şəkilini çəkə bilmirik, gözlə görə bilmirik. Amma A variantına baxaq, qardaşlıq sözünə. Qardaşlıq sözünə diqqətli olsa, uşaqlar, orada lıq şəkilsinə diqqət edin. Azərbaycan dilində bəzi lıq şəkilçili sözlər var ki, həm konkret olur, həm mücərrəd. Qardaşlıq, bacılıq, analıq, bu kimi sözlər həm konkret olur, həm də mücərrəd. Məsələn, qardaşlıq bir qardaşlıq hissi mənasında gedir, bir də ögey qardaş mənasında gedir. Yəni, konkret isim kimi ögey qardaş mücərrəd isim kimi, qardaşlıq hissi kimi gedir. Ona görə 15-də variantımız A variantıdır. Uşaqlar, siz variant yazırsınız mı? Çünki mən sizin mesajlarınızı görə bilmirəm. Görə bilmirsiniz. 16. 16-cı testi işləyirik. Görə bilirsinizmi? Əgər izləyirsinizsə, zəhmət olmasa yazın. Hansı isim cəm şəkilçisi qəbul etmir? Ümumiyyətlə, cəm şəkilçisi hansıdır? Kim deyə bilər? Azərbaycan dilində cəm şəkilçisi.
Krem şəkilçisini bilən yoxdur. Aha, lar, lər. Bəli. Doğrudur, Vüsaləm. Huku, Zeyhun. Nəsə mesajlar mənə geç gəlir. Bilmirəm, nədəndir. Yazmışsınız ama. Bəli. Lar, lərdir. Doğrudur, uşaqlar. Cəm şəkilçisi lar, lərdir. İndi uşaqlar, bizim dilimizdə elə sözlər var ki, biz ona lərlər artıra bilmirik. İndi bu testdə deyir, hansı isim cəm şəkilçisi qəbul etmir. İlxı A variantı yazan var. Uşaqlar, ilxı sözü ilxılar cəmlənə bilir. C variantı ofçuluk, ofçuluklar, aha olmur. Bəli, variant C variantıdır, doğrudur. İndi keçək növbəti suallara. Yedinci sinifdən işləyək, yeddilər aktiv olun. 7-ci sinifə aiddir. Qoşma işlənməyən cümləni göstərin. Uşaqlar, yazın görək qoşma nədir? Kim deyə bilər? Qoşma nədir? Yəni, oxunmur burada. Aha, qoşma sözləri bir-birinə qoşur. Onu kim dedi sənə qoşma sözləri bir-birinə qoşur? Elə bir şey yoxdur. Qoşma ismin hansı hallarında qoşulur? Yəni, hansı halda olan sözlərlə işlənir? Şöyle, bu testdə deyir ki, qoşma işlənməyən cümləni göstərin. A variantına baxaq. Şəbnəm Cəbrayolova yazıb ki, cümlədə fikrin təsir gücünü artırır. Cümlədə təsir gücünü artıran ədatdır Şəbnəm. Qoşma deyil. Yəlik, adlıq. Aha. Bəli, bəli. Təhsillik və yerlik haldan başqa. Doğrudur. Yuyu yazıb ki, müəllimə, mən 5-ci sinifəm, amma hamısını düz tapıram. Aferin sənə. Həh, indi başlayaq uşaqlar testimizə. Deyir ki, qoşma işlənməyən cümləni göstərin. Hanı mağazada, ha doğrudur. Deyir ki, hamımız nizamlı qoşun kimi sanki bir qala almağa gedirdik. Uşaqlar, kimi orada nədir A variantında? Kim deyə bilər? Kimi orada qoşmadır. Düzdür. Qoşmanın hansı növünə aiddir? Bənzətmə. Düzdürmü? Burada qoşma işlənib. İndi keçirik B variantına.
Mən dərədən topladığım daşlarla oynayırdım. Daşlarla sözündəki laya baxaq. Daşlar ilə oynayırdım. İlənin qısaldılmış formasıdır la. Yəni ilə qoşması işlənib. B variantı da olmaz. Keçirik C variantına. Bəhram ilə armud ağacının altında oturmuşduq. Biz bilirik ki, ilə amonimdir. Həm qoşma ola bilər, həm də bağlayıcı ola bilər. Əgər iləni və ilə əvəz edə biliriksə, demək, bağlayıcıdır. Əvəz edə bilmiriksə, qoşmadır. Bəhram və ağacın altında oturmuşduq deyə bilmirik. Bəhram ilə, yəni ilə burada qoşmadır. D variantına baxırıq. Atamla Kərim baba köhnə bir palazın üstündə oturub söhbət edirdilər. Variantında uşaqlar, atamla Kərim baba, burada la var, görürsünüz mü? Aha, bəli, D variantı yazanlar var, Əli Əsədov. Tamamilə doğrudur, Əli. Düzgün cavab verdim, çünki D variantında atam la, la orada ilə bağlayıcıdır. Çünki biz onu və ilə həvəz edə bilirik. Atam və Kərim baba köhnə bir palazın üstündə oturub söhbət edirdilər. D variantı yazanları təbrik edirəm. Tunar Hacıyev, Zaqatalla, Surxay, Elcan. Düzgün cavab verdiniz. Sarxan Qaraxanlı yazıb ki, müəllimə sualım var. Buyur, de, nə sualınız var? Yəni yaza bilərsiniz, soruşa bilərsiniz. Bəli, bəli, D variantı doğrudur. Gəlin digər variantlara da baxaq. Y variantına da baxaq. Buyurun, sualı olanlar... Hər gün canlı açımda. İnşallah çalışaram ki, açım hər gün. Vaxtım olduqca, hər gün vaxtım olur, nəzərə alın. Amma çalışaram ki, açım. Mağaranın içi yumşaq ağac yarpaqları ilə döşənmişdir. Yarpaqları ilə. İlə orada biz iləni və ilə əvəz edə bilmirik və ona görə ilə orada qoşmadır. Elcan Kazımlı hazırlıqla bağlı yazmışsan. Ümumiyyətlə hazırlıqla bağlı Instagram hesabıma yazın. Orada mən sizinlə əlaqə saxlayacağım. Mən burada əlaqə nömrəmi yaza bilmirəm. Çünki bütün uşaqlar, şagirdlər mənə zəng edirlər ki, mənim bizə kömək edin hər tapşırıqda, hər dərsdə. Nəzər alın ki, mən bir nəfərəm. Yəni, kanalda isə 10 min şagird var. Yəni, mən 10 min şagirdə çata bilmirəm. Nəzər alın ki, mənim də işlərim var, yəni hazırlıqlarım var. Əgər mənim əlaqə saxlamaq istəsəz, Instagram hesabıma yazın. Adınızı və ya soyadını çəkə bilərsiniz. Əlbəttə, niyə çəkmirəm ki? Amik Həsənov 5-ci sinif məstərin. Amik, niyə əsəbləşmirsən? Elcan, sən mənə Instagramda yaz. Mən səninlə əlaqə saxlayacağım. Aha, uşaqlar, növbəti testlərə baxaq. 6-cı sinif. Amik 5-ci sinif məstərin də yazında, indi canlı yayındayıq, indi...
sadece burada testler üstünde izahlar veririk. Əli Əsədov müəllimə sizdən bir xahişim var. Buyurun yazın. Nə xahişiniz var yaza bilərsiniz. Ümumiyyətlə kimin sualı varsa verə bilər. Yəni problem deyil. Nə sualınız varsa yazın. Elcan Kazım var. Onda mən sənə rəydə yazaram. Videonun rəyində bir rəy yaz. Mən orada sənə Hə, yaxşı görünür. İnşallah çalışıram bu problemi həll edim. Çox canlı açmadığıma görə biraz təcrübəsizəm bu mövzuda. İnşallah çalışıram ki bu problemi həll edim. Aha, keçək köməkçi infiksə 6-cı sinif uşaqları test istəyir. 6-dan çək. Aha. Demək uşaqlar gərək 6-cı sinifdən test seçək. Yine de isim bölmesiyle bağlıdır. Yuyu adı Maysudur. Baxın da xayiş. Yuyu. Aha, lap gözəl. Şöyle ümumiyyətlə öz YouTube adınızı, hesabınızın adı çalışın. Öz adınıza yazın ki, buradan oxuyanda asan da olsun. Yani fərqli-fərqli adlar yazmışsınız, buradan oxumaq çətin olur. 7-ci sinif hazırlıq neçəyədir? Şöyle hazırlıqla bağlı mənə əlaqə saxlayıb deyəcəm. Yəni burada... Yəni, çalışıram ki, mövzu izah edək. İstədim. Adınızı demək istəyirsinizsə, cavab verin. Suallarıma cavab verin ki, təsə sizin adınızı deyim. Yəni, belə adı çəkməyin düzgün deyil axı. İndi, məsələn, sual verəcəm sizə. Cavablarınızı deyin, bir-bir adınızı çəkəcəm. Məsələn, deyək ki, ismin hallarından danışaq. İsmin hansı halının... İki növü var. Müəyyənlik və qeyri-müəyyənlik deyə növlər var. Hansı hallarla növü var? Nailə Əhmədova deyir ki, müəllimə mən əlaqə saxlamaq istəyirəm. Necə saxlayayım əlaqə? Yaxşı uşaqlar, əlaqə nömrəsi yazacağım orada. Nömrə deyəndə təkcə WhatsApp olacaq o nömrənin. Çünki elə şagirdlər var ki, uşaqlar, yəni saat fərq eləmir. Gecə yarısı zəng gelir ki, müəllimə sual soruşuram. Mən də başa düşün ki, hər dəqiqə mən sizin zənginizə cavab verə bilmirəm. Onda yazacağım, WhatsApp nömrəsi yazacağım. WhatsApp-la mənə yazarsınız, əlaqə saxlayarsınız. Bir videonun altında yazacağım. Aha, təsirlik, çıxışlıq, xeyr, təsirlik, çıxışlıq deyil. Yəlik, təsirlik, bəli, Coşqun Novruzov doğru cavabdır. Yəni... Düzdür, təsirliklə, yəlik halının iki növü var. Yaxşı, indi sual verəm ki, ismin hansı halının xüsusi şəkilçisi yoxdur? Sualım belədir ki, ismin hansı halının xüsusi şəkilçisi yoxdur? Əli Əsədov, çalışacağım, testiz açın, bəli, çalışacağım. Aysun Əliyeva, düzgün cavab vermişsinizsə, lap gözəl. Mesajı tez-tez keçir uşaqlar, həqiqətən hamısını görə bilmirəm. Adlı qalı, Nəzrin, Nəzrin, düzdür, Lalə, Nailə, Əli, Kamal, Elcanrı. Aha, düzdür. Adlıq yazanlar düzgündür, amma uşaqlar təkcə adlıq deyil də. Məsələn, qeyri-müəyyən yəliyin şəkilçisi yoxdur, qeyri-müəyyən təhsiliyin şəkilçisi yoxdur. İlkin Xəlilov, mənim adım Nuraydır, lap gözəl Nuray. Adlığı düz deyirsiniz, amma yadınıza saxlayın ki, uşaqlar, təkcə adlıq demək düzgün deyil. Həm deməlisiniz, qeyri-müəyyən yəlik aləyimiz kimi dandəndi, düzdürmü? Aha, bu çıxışlıq halın şəkilçisi nə vaxt nan-nən formasında tələffüs olunur? Surxay Mürsəlov, mən düzgün yazdım. Lap gözəl. Sualım belədir uşaqlar ki, çıxışlıq halın şəkilçisi dandən nə vaxt nan-nən formasında tələffüs olunur?
Cevap verin görək kim düzgün cevap verir. Tez görək kim tez cevap verir. İsmin çıxışlı hal çəkicisi nə zaman nə formasının tələffüz olunur? Cevap verənlər yoxdur. Çox təəssüf. Aha, bəli, bəli, Əli Əsədov NM samitindən sonra gələrsə. Əli Əsədov çox aktivdir bugün. Cavabları da düzdür. Yəni, bu suala birinci o cavab verdi. Əli Əsədov, təbrik edirəm səni. Günel Musayeva qazılarının. Aha, bəli, NM yazanlar doğrudur. Aha, düzdür. İndi gəlir testimizə baxaq uşaqlar. Testdə deyir ki, indi mən testi görə bilirsiniz, sizə yazın ki, müəllim görə bilirik, görə bilmirsiniz, sizə görək nə edirik, yenə də kameranı yaxınlaşdırım. Görə bilirsiniz uşaqlar. Rəvana Kazımova, NM, bəli, bəli, doğrudur. Görə bilmirsiniz, Maysun Əliyeva yazıb, xeyir, bilmirəm nəyə xeyir yazıb. Görünmür. Ha, çox pis görünmürsə. Görək. İndi görürsünüz mü? Onda belə eləyək də. Mən bugün sual cavab eləyim sizə. Növbəti videoda testlər üstündə işləyirik. Çünki bugün görə bilmirsiniz testi. Ona görə keçək sual cavaba. Mən indi sual verirəm hər sinif üzrə. Və siz onu cavablandırın. Məsələn, indi keçək 7-ci sinifdən bildiklərinizi yazın. Görək kim düzgün cavab verir. Yəni, testə baxmağa ehtiyac yoxdur. Sadəcə kamera oranı çəkir. Amma mən sizə sual cavab verirəm. Sual verirəm daha doğrusu. Və siz cavab yazırsınız. Aha, sual verdim ki, ədat nədir? Ədat haqqında danışın. Ədat necə bir nitq səsidir? Hansı xüsusiyyətləri var? Uşaqlar, mən yəlik halı soruşmuram. Aha, Tonar yazıb ki, ədat cümləni təsirləndirir. Düzdür. Nail Sultanov yazıb ki, cümlələrin təsir gücünü artıran nitq səsidir. Bəli, bəli, doğrudur. Bəli, nemley, düzdür, nəzrin, düzdür. Yaxşı, indi, bəli, doğrudur. Əli Əsədov güc artırır. Kimsə yazıb mənim adımı çəkmirsiniz, amma bir mənim kimliyi tez keçdi. Cümlənini qüvvətləndirir. Modal sözlərdə durğu işarələri necə işlənir uşaqlar? Yəni, məsələn, deyək ki, bir cümlədə modal söz işlənir. Və modal sözlərdə durğu işarələri necə işlənir? Kim deyə bilər? Nidadan danışmırıq. Modal sözü soruşuram ki, modal sözdə əvvəlində və sonrasında. Modal sözlərdə zəifim. Niyə yox zəifsən? İşlənmir müəllimə. Yox, işlənmir səhvdir. İşlənir axı. Aha, sağ ol. Nemley Hüseynova doğru yazıb. Bəli, bəli, bəli. İşlənmir cavabı səhvdir. Çünki işlənir. Əvvəlində olanda modal sözdən sonra virgül qoyulur. Ortasında olanda hər iki tərəfində qoyulur. Sonunda olanda isə ondan əvvəl virgül qoyulur. Kameranı yaxınlaşdırmaq etdik. Kameraya ehtiyac yoxdur. Sual verirəm, sizə cavab verirsiniz.
Maraqlı videolar. Müəllimə deyirəm, baxmırsınız, mən verdim. Aha, başlayaq. Çətin verəndə deyirsiniz ki, müəllimə çətindir, cavablandıra bilmirik. Ona görə biraz asan verirəm ki, cavab verə bilərsiniz. Onu da doğru düzgün cavab verə bilmirsiniz. Sifətin dərəcələrindən danışaq. Sifətin azaltma dərəcəsini yaradan çəkiciləri yazın. Sifətin azaltma dərəcəsi hansı çəkicilərlə yaranır? Sifətin dərəcələri 6-cı sinifə aiddir, amma bu sualı 7-ci sinif, əslində 5-də də keçirsiniz. 5, bəli, bəli. Sifətin dərəcələri artıq 5-ci sinif dəstəyində var. 5, 6, 7, 8 fərq eləmir. 5-dən 11-ə kimi hər bir şagird cavab verə bilər. Əli Əsədov doğrudur. Bəli, Əli Əsədov doğru cavab verir. Yanlış, ımtıraq, bəli. Nihat ımtıraq, düzdür. Aha. Ay uşaqlar, variant yazmayın. Düz sual verə bilərsiniz. Aha, bəli, bəli. Doğrudur. Tunar Hacıyev, mən də yazdım. Ləb gözəl. Keçək çoxaltma dərəcəsinə. Düzdür. Nail yazdı, çox şagirdlərimiz Nemli Hüseynova yazdı, yəni çox şagird yazıb, həqiqətən cavablar o qədər sürətlə keçir ki, hər birinizin adını çəkə bilmirəm. Adını çəkə bilmədiyim uşaqlar, narahat olmayın, mən görürəm buradan. Zagatala Uzuntala, mən yazdım, mənim də adımı çəkin. Belə deyək də, mən sual verəndə həmin zaman cavablarınızı yazın ki, mən sizin adınızı çəkim. Yaxşı, başlayaq, başqa bir sual verək. Keçək 5-ci sinifdən sual verək. 5-ci sinifdə sual vermək o demək deyil ki, 5-6-7-lər cavab verməməli. Yəni, 5-i hər bir şagird cavab verə bilər. Sifət nədir? Uşaqlar, sifət yazdı, diqqətim getdi ora. Demək, uşaqlar, sualım belə idi ki, sözün leksik mənası nə deməkdir? Leksik mənası deyəndə nəyi başa düşürsünüz? Nihat yazıb 10-cu sinifə, odlar yurdu yazıb 8-ci sinifə yazın. Uşaqlar, yenə deyirəm. 5-ci sinifdən sual verirəm, o demək deyil ki, 7-lər, 8-lər cavab yazmamalıdır. Yəni, siz 5-dən 11-ə kimi nəyə keçirsinizsə, hamısını bilməlisiniz. Çünki siz imtihana gedəndə bütün mövzulardan düşür, yəni. Sözün mənası, aha, mənə başa düşdüyümüz məna, Nemli Hüseynovə. Nemli Hüseynovə çox aktivdir, əla. Onun ifadə etdiyim mən, Əli Əsədov düzdür. İlkin başa düşürülən, bəli, Nail Fətollayev, doğrudur, aha, əsl mənası, bəli, yəni leksik mənası, yaxşı uşaqlar, belə bir sualım var, bəs sözün qramatik mənası nədir? Görək kim aktivdir, görək kim birinci cavab verir, diqqətli baxıram. Sözün qramatik mənası nədir? Qramatik uşaqlar, qramatik. Leksiki qutardıq. Keçirik qramatikə. Ay, sağ ol, burada bir dənə görək. Tunar Hacıyev, onun nitq səsi. Bəli, bəli, Tunar, Endels, Hop, düzdür. Düzdür. İlk cavab verən tonlar oldu. Təbrik edirəm səni. Vüqar Bəşirov qramatik məyana. Təkcə qramatik məyana yazmayın, da cavabını yazın. Sorxay da düz cavab verdi. Yox, uşaqlar, qramatik məyana başqa şeydir. Qramatik şəkilçi başqadır. Siz onları səhv salmayın. Qramatik məyana ilə qramatik şəkilçi eyni şey deyil.
Qrammatik məna sözün hansı nitq səsinə aid olması, hansı suala cavab verməsi, onlar aiddir uşaqlar, yaxşı. Yaxşı, bu sualda qurtardıq. İndi təzə bir sual verirəm. Köməkçi nitqələrinin qrammatik mənası olur, yoxsa leksik mənası? Sualım belədir ki, köməkçi nitqələrinin leksik mənası olur, yoxsa qrammatik? Qrammatik Səbinə, bəli, təbriklər Səbinə, doğrudur. Qrammatik Nərmin, Zaqatala, qrammatik, bəli, Azər, Ağayev, Nailə, Vüqar, Nəzrin, yox, odlanıyordu, səhv deyil. Məşin tıksələrinin yalnız qrammatik mənası olur, leksik mənası olmur. Yaxşı uşaqlar, bəs əsas tıksələrində necədir? Yəni, əsas nitqələrinin leksik mənası olur, yoxsa qrammatik? Yaxşı, keçək başqa suala. Bu sualı cavablandıra bilmədiniz. Ya siz yazırsınız, mənə mesajlar gəlmir. Bilmirəm, niyə belə olur. Şuralar, yazdığınız mesajları görə bilmirəm, rəyləri. Hə, uşaqlar, sual cavaba başlayaq. Yəni, feildən biraz sual cavab eləyək. Feilin zamlarından. Çox təəssüf ki, sizin yazdığınız cavabları mən görə bilmirəm. İndiki keçmiş, gələcək, bəli. İndiki zaman haqqında danışaq. İndiki zamanın şəkilçisi nədir? Nail Sultanov düzgün cavab verdi. İndiki keçmiş, gələcək. İndiki zamanın şəkilçisi hansıdır? Yazın görək.